Rusiya mətbuatına müsahibəsində Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov deyib ki, Moskva xüsusi hərbi əməliyyatı başa çatdırmaq üçün şərtlər barədə Kiyevlə danışmağa hazırdır. Eyni zamanda Kremlin tələbləri dəyişməz olaraq qalır. O, həmçinin əlavə edib ki, Kreml dəfələrlə Moskvanın Kiyevlə danışıqlara hazır olduğunu bəyan edib. Lakin Ukrayna tərəfi bu istiqamətdə təşəbbüs göstərmir, deyə də bir şərhini vurğulayıb. Çox maraqlıdır. Təşəbbüs deyəndə təbii ki, dırnaqarası təşəbbüsdən söhbət gedir. Adamlar qarşı tərəfin təslim olmağını sadəcə gözləyirlər. Belə, əziz dostlar, təbii ki, ağlı başında olan heç kəs mənə elə gəlir ki, hər hansı bir dövlətin ərazi bütövlüyünün hansısa bir hücum yaxud zorakılıq yolu ilə pozulmasını dəstəkləyə bilməz.